92.7 FM. Hər vaxtınız xeyir olsun, dəyərli dinləyicilər, eləcə də izləyicilər. Mən Xanlar Metyevin təqdimatında səhər saatı proqramını dinləyirsiniz. Bizi eləcə də izləyə bilərsiniz sosial şəbəkələrdən, CBC FM Azərbaycan yazmaqla. Bugün 31 mart soyqırımı günüdür və bu soyqırımından danışacağıq biz bir saat ərzində. Tarixçi alimimiz Şəfa Mövsümov bugün bizim qonağımızda. Hər vaxtınız xeyir Şəfa müəllim. Nasılsınız? Xeyir, hoş gördük. Şəfa müəllim, ümumiyyətlə Mars soyqırımının baş vermə səbəbləri, tarixi, ərazisi haqqında istəyərdik biraz məlumat verəsiniz. Çox sağ ol, aktual bir mövzuya toxunduğunuza görə. 31 mart Azərbaycanların soyqırımı mövzusu həmişə olduğu kimi bugün də aktualdır. Və bu hadisələrin baş vermə səbəbi, onun tarixi, hadisələri həyata keçirən bədnam qüvvələrin məqsədləri barədə kifayət qədər danışılmışdır və kifayət qədər müxtəlif əsərlərdə məlumatlar vardır. Amma bununla belə hər dəfə zaman keçdikcə biz tarixçilər və tədqiqatçılar yeni-yeni faktlar üzə çıxardırıq və bu hadisənin coğrafiyasının nə qədər geniş olduğunu gördükdə Azərbaycan xalqına qarşı bədnam erməni və düşmənlərimiz və onların havadarları tərəfindən həyata keçirilmiş bu çirkin bir niyyətin şahidi oluruq. Qeyd etmək lazımdır ki, 31 mart soyqırımının baş verilməsinin əsas səbəblərindən biri kimi mənfur erməni qüvvələrinin öz havadarları vasitəsi ilə Azərbaycan ərazisində Azərbaycan xalqına qarşı kütləvi surətdə tamamilə soyqırım aktı həyata keçirməkdir. Belə deyək, Azərbaycan xalqının kökünü kəsmək, məhz bu ərazilərdə yeni bir erməni dövlətini qurmaqdır. Bütövlükdə isə bu məqsəd dənizdən dənizə Böyük Ermənistan adlanan bir xülya dövləti reallaşdırmaq məqsədini daşıyırdı. Mars soyqırımının baş vermə səbəbləri o dövrün ictimai siyasi hadisələrindən daha çox qaynaqlanır. Bildiyimiz kimi 1917-ci ilin oktyabr ayında artıq Rusiyada inqilab baş vermişdi və bundan sonra Rusiyanın digər əyalətlərində olduğu kimi Qafqazda da vəziyyət çox gərgin idi. Yəni idarə etmə özbaşınalıq baş alıb gedirdi və bu zaman Bakı quberniyasında və eyni zamanda ətraf şəhərlərdə də artıq idarə etmə məsələlərində çoxlu problemlər yaranmışdı və bundan istifadə edən erməni daşnaq qüvvələri xaricdəki havadarları vasitəsi ilə Bakı şəhərində və onun ətrafında müsəlman əhalinin qarət edilməsi, dükanların, mehmanxanaların və digər ictimai yaşı obyektlərinin talanını həyata keçirdilər. Evlərə girərək onların qızıl və zinət əşyalarının oğurlanması ilə məşğul oldular. Bütövlükdə bunlar isə şəhərin yerli əhalisinə və onun bir sıra yuxarı zümrələrinə çox mənfi təsir etdirdi və nəticədə bu toqquşmalar baş vermə çıxardı. Lakin o dövrün Azərbaycanlı fəalları, Rusiya imperiyasının dövlət dumasının keçmiş üzvləri şəhər soveti ilə görüşərək bu məsələni dinç yolla aradan qaldırmağa çalışırdılar. Ancaq buna baxmayaraq şəhərdə kifayət qədər gərginlik vardı. Çünki erməni Stepan Şamiyanın və eyni zamanda onun havadarlarının köməyi ilə onlar artıq belə deyək ki, Bakı şəhərində hakimiyyəti ələ almağa çalışırdılar. Və bu hadisələr artıq yanvar ayında yenidən sürətləndi. Mart ayında isə hadisələr artıq özünün kulminasiya nöqtəsinə çatdı. Artıq mart ayının əvvəllərindən Şamax qəzasında və onun kəndlərində ermənilər tərəfindən kütləvi soyqırımlar həyata keçirilmişdi. Erməni Hamazasbın, Lalayanın, Mirzoyanın başçılıq etdiyi silahlı dəstələr kəndlərə girərək mühasirəyə alır, dinc əhalini heç bir səbəb olmadan gülləbaran edirdilər. Sonra isə onları kütləvi şəkildə, necə deyərlər, təhvil edirdilər. Yaxud da onların, belə deyək, bastırmaqla izlərini itirməyə çalışırlar. İzlərini itirməyə çalışırlar. Bunu məhz olaraq dövrlərdəki arxeoloji qazıntılar zamanı kütləvi məzarlıqlar da sübut edir. Və bundan yanaşı, onlar həmçin həmin ərazilərin arxiv sənədlərində itirməyə çalışırdılar ki, gələcəkdə bu heç bir iz qalmasın. Bu proses Bakı şəhərində daha çox ciddi bir vəziyyət almışdı. Artıq 1918-ci ildə Rusiyada hakimiyyətdə olmuş bolşeviklərlə Bakıdakı erməni daşnaqları arasındakı olan yazışmalar və əlaqələr də onu göstərirdi ki, bolşeviklərin əsas məqsədi Bakıda hakimiyyəti ələ almaq idi. Və Bakıda hakimiyyəti ələ almaqda onlara erməni daşnaq qüvvələr daha çox kömək edəcəyinə inanırlar. Buna
Rusya Bolşeviklərin rəhbəri olan Vladimir Ulyanov Leninin Stepan Şamiyana məktubunu da biz görə bilirik ki, o qeyd edir ki, Bakının ələ keçirməsi olduqca çox vacibdir. Çünki Bakı neftinin vasitəsilə onlar deyərlər, qərb cəhbəsində Rusya İmperiyasının Birinci Dünya Müharibəsindəki hərbi əməliyyatlarını davam etdirməyə çalışırdılar. Eyni zamanda neftin köməyi ilə onlar Rusiyada daha böyük əraziləri də ki, olan əks inqilabi fəaliyyətlərin qarşısını almaq üçün 11-ci Qızıl Ordunu tam səfərbər etməyə və digər fəhlə kəndli ordularını səfərbər etməyə çalışırlar. Və belə olan halda artıq Novruz bayramı yaxınlaşdıqca Azərbaycan ərazisində, xüsusilə də Bakı quberniyasında bu mass soyqırımlarının getdikcə şiddətləndiyini biz görürük və Bakı şəhərində olmuş müsəlman alayının təksilah edilməsi, yəni onlar Lənkərana gedəcəkdilər, Yevelina gəmisi vasitəsilə, onun təksilah edilməsi artıq böyük bir qarşıdurma yaratdı və bu qarşıdurma nəticəsində artıq ermənilərlə Azərbaycanlar arasında silahlı insident baş verdi və bunu demək olar ki, ermənilər tərəfindən hazırlanmışdı və bu biraz provokativ xarakter daşıyırdı və nəticədə kütləvi qırğınlar baş verdi. Bu kütləvi qırğınlar mart ayının 30-dan aprel ayının 3-ünə kimi Bakı şəhərində və onun kəndlərində baş verdi. Ermənilər əllərinə keçən hər bir şeyi talan edirdilər, şəhərin tarixi abidələri darmadağın etdilər. Bura Kaspi qəzeti, İsmailiyyə binəsi, Təzəpir məscidinin bir hissəsi və digər mehmanxanalar, ictimai yaşı obyektləri, bütün bunlar hamısı deməli dağılırdı və qeyd etmək lazımdır ki, Rusiya hərbi dəniz donanmasının rəhbərliyini ələ alan erməni qüvvələri dənizdən də şəhərə atəş açırdılar və nəticədə dinç insanlar demək olar ki, məhv edilirdi. Kütləvi olaraq bu proses həyata keçirilmişdi erməni daşınıq qüvvələri. Qubada da böyük bir qətliam dünyalar törədildi, Qubada da soyqırımlar oldu, memorial kompleks də hazırda orada var. Daha sonra Qubaya necə keçid elədilər? Demək ki, erməni daşınaq qüvvələri eyni vaxtda ölkənin bütün ərazisində bu soyqırımı həyata keçirdilər. Buna misal olaraq Bakı və onun ətraf kəndləri, həmçinin Şamaxı qəzası, Quba və onun kəndləri, Göyçay, Hacı Qabul, Kürdəmir, Nəvahi, hətta Zəngəzur bölgəsində də tamam başqa erməni rəhbərləri tərəfindən bu həyata keçirildi. Bakıda Stepan Şamiyan tərəfindən, Göyçay tərəfdə Hamazasp tərəfindən, Mizoyan tərəfindən, Lalayan tərəfindən, Andranikin qoşunları Naxçıvan və Zəngəzur tərəfdən bu işləri həyata keçirirdilər və onlar da demək olar ki, Naxçıvanın əhalisini, kəndlərini darmadağın edirdilər. Zəngəzur ərazisində daxil olmaqla Sisyan bölgəsində və digər Qafan bölgəsində kəndlərə od vurub yandırırdılar. Məhz bunlar əsas məqsədləri həmin ərazilərdə, belə deyək, Azərbaycansızlaşdırmaq, türksüzləşdirmək, müsəlmansızlaşdırmaq. Bu əsas məqsədi onların həm təkdə canlı olaraq yox, onlara məxsus maddi mədəniyyət abidələrini də silmək ki, gələcəkdə dənizə-dənizə böyük Ermənistan dövlətini qurmağa çalışsınlar. Yəni, qeyd etdiyimiz kimi, 31 mart Azərbaycanların soyqırımı ifadəsi tam yerin işləmiş bir ifadədir. Çünki bu təkcə Bakı şəhəri və onun ətrafında deyil, bütövlükdə Azərbaycan ərazisində idi. Hətta mass soyqırımı son dövrün tədqiqatlarından məlum olur ki, Şəki şəhərində də həyata keçirmişdir. Və bundan bağlı müasir dövrdə Azərbaycan tarixçiləri əsərlərində bu barədə çox geniş məlumatlar qeyd olunubdur. Quba şəhərində də mart soyqırımına aid biz faktları görə bilirik ki, təxminən 6000 nəfərə yaxın Azərbaycanlı kütləvi şürətdə olaraq bu qətləmin qurbanı olublar. Bakı quberniyası ərazisindəki bu qətləmin qurbanları 15-20 min arası dəyişir. Çünki o dövrün bu cür problemlərində, bu cür məsələlərin araşdırılması ilə bağlı məşğul heç kəs olmamışdı. Yalnız 1918-ci ilin mayında Azərbaycan Xalq Cümhuriyyəti qurulduqdan sonra xüsusi istintak komissiyası yaradıldı və onlar bu işin araşdırılmasına başladılar. Təəssüf olsun ki, Cümhuriyyətin süqutundan sonra bu məsələ Sovet hökuməti tərəfindən dayandırıldı. Bəli, bilərəkdən dayandırıldı. Çünki o zaman Azərbaycanda da erməni qüvvələr vardılar ki, onlar məhz bizim xalqımızın başını açdıqları bu oyunu gizlətməkdən ötürü arxiv sənədlərin məhv edilməsi, bu cür kütləvi məzarlıqların izini itirməsi ilə bəri məşğul olurdular. Və bütövlükdə bu isə 31 mart soyqırımının araşdırılmasının qarşısını almadı. Çünki ölkənin hər yerində məhz erməni silahlı dəstələri tərəfindən və onların havalarları tərəfindən həyata keçirilmiş 31 mart Azərbaycandan soyqırımı özünün ən kulminasiya nöqtəsini məhz Bakı şəhərində göstərdi. Çünki Bakının ələ keçirilməsi çox mühüm
bir hadisə olardı və strateji bir şəhər idi. Bəli, burada da demək olar ki, nail oldular və Bakı Soveti bildik ki, ermənilərdən və digər daşdaqlardan təşkil edilmişdi və onlar Bakıda tam hakimiyyəti ələ almışdılar. Ümumiyyətlə, Mart soyqırımından sonra da yəni, bu cür soyqırımlar davam elədi. Əlbəttə, Mart soyqırımından sonra, yəni bildiyimiz kimi artıq Bakı Soveti fəaliyyətə başladı. Bakı Sovetinin də üzvləri bildiyimiz kimi erməni daşnaq qüvvələri tərəfindən idilər. Onların da əsas məqsədləri Bakı neftinin Rusiyaya daşınması və özlərinin xaricdəki havadarlarını verilməsi, həmçinin şəhərin qızıl ehtiyatlarının, digər tarixi və mədəni sərvətlərinin talanması ilə məşğul oldular. Yəni, sırf mürtəci bir rejim idi. Əsas məqsəd burada yerli əhalinin məhv edilməsi, buranın belə deyək də erməni şəhəri kimi, bir, sanki erməni dövləti kimi yaratmaq kimi düşünürdülər. Əslində onların ideyaları daha çox böyük idi. Dənizdən dənizə böyük Ermənistan və onlar düşünürdülər ki, Rusiya imperiyasının ucqarlarında nə qədər ki idarə etmə mümkün deyil. Onlar bu siyasətlərini həyata keçirməyə başladılar və sonrakı dönəmlərdə artıq aprel-may ayında da Azərbaycan müxtəlif hissələrində bu Mars soyqırımının biz izlərini görə bilirik. Və 1918-ci ilin may ayından etibarən artıq Nuru Paşanın başçılığı altında Qafqaz İslam ordusu Azərbaycan ərazisində daxil oldu. Eyni zamanda Kazım Qara Bəkir Paşanın rəhbərliyi altında Naxçıvan ərazisində daxil oldu və onların da bura gəlməsi artıq yerli əhali tərəfindən çox yüksək səviyyədə qarşılandı və Mars soyqırımlarının belə deyək də davam etməsi artıq cümhuriyyətin qurulması ilə və başa çatdı. Və ancaq bu başa çatma biz sonraki zamanlarda görürük ki, müvəqqəti idi. Və məhz sonraki dövrlərdə, yəni Sovet hakimiyyətində də ermənilər, yəni rəsmi Kremlin daxilində olan erməni qüvvələri Azərbaycan xalqına qarşı özlərinin soyqırım siyasətlərini müxtəlif şəkildə davam etdirdilər. Davam etdirdilər və təbii ki, ölkə rəhbərlərinin, o vaxtki ölkə rəhbərləri tərəfindən verilən siyasi qiymət də bizim üçün çox önəmlidir. Bəli. Mart soyqırımlarında biz deyə bilərik ki, Sovet hakimiyyəti dövründə, yəni Azərbaycan Sovet Sosialist Respublikasının mövzu olduğu dövründə nəinki hüquqi qiymət verilmədi, əksinə bu biraz saxtalaşdırıldı tariximiz. Belə qələmə verildi ki, güya 1918-ci ildə mövcud olmuş Azərbaycan Cumhuriyyətinin nümayəndələri hakimiyyətə gəlməkdən ötürü bəy və mülkədarların həyata keçirdiyi bir çirkin oyunuydu. Yəni bu hadisənin milli zəmindən yox, sırf sinfi zəmindən dəyərləndirdilər ki, yəni Bakıda sadəcə olaraq belə deyək, varlılarla kasıblar arasında bir soyqırım olmuşdur. Yəni bunu ermənilərin Azərbaycana qarşı soyqırım siyasətində kənarlaşdırdılar və qeyd etdiyimiz kimi bu arxiv materiallar da üzə çıxarılmadı, hətta Cumhuriyyət dövründəki bu istintaq materialları da gizlədildi və Azərbaycan müstəqillik əldə etdikdən sonra təbii ki, onun tarixinin müxtəlif qaranlıq səhifələrlə bağlı araşdırmalar aparılsa da bu məsələyə siyasi qiymət verilməsi lazım idi. İlk dəfə 1998-ci ilin mart ayının 26-sında bildiyimiz kimi Heydər Əliyev tərəfindən bu müvafiq sərəncamla özünü siyasi qiymətini aldı və hər il mart ayının 31-i Dünya Azərbaycanlıların soyqırımı günü kimi tarixə düşdü və sonraki dönəmdə bu siyasət İlham Əliyev tərəfindən davam etdirildi. Belə ki, 2009-cu ildə Quba Memorial Soyqırım kompleksinin yaradılması ilə bağlı sərəncam verildi. Bunda səbəbi o idi ki, o ərazilərdə kütləvi məzarlıq tam aşkarlanmışdı və artıq 2012-ci ildə o soyqırım kompleksinin açılışı oldu. Soyqırım kompleksində olmuş bir tarixçi kimi deyə bilərik ki, o bəlkə də Cənubi Qafqazda yeganə soyqırım komplekslərindən biridir. Bu təkcə tarixi abidə deyil, həm də bu soyqırımın qurbanların öyrənilməsi üçün çox mühüm bir mənbədir və o tarix kənarında kitabıdır belə deyək. Bəli, bəli, canlı bir tarix kitabıdır. Orada bizim tarixçilərimiz tərəfindən, yəni ölkə başçısının müvafiq sərəncamı ilə əlaqədar xüsusi bir itici qrupu yaradılır və onlar xarici ölkələrə ezam edilərək Türkiyə, Gürcüstan, Fransa, Avropa, İngiltərə, digər Avropa ölkələrinə gedərək orada müxtəlif arxiv materiallarını əldə etdilər və ondan surətləri çıxarılaraq məhz həmin soyqırım memorial kompleksində təqdim edildi və bizim tarixçilər ərsəyə gətirdikləri kitablarda biz artıq o soyqırım qurbanlarının adlarını görə bilərik, onların xatirələrini, orada dağıdılmış kəndlər, izi itirilmiş abidələr, erməni və onların havadarlarının müxtəlif yaş qrupları və cins qruplarında olmuş insanlara qarşı kütləvi olaraq vəhşiliklərini, kəndləri olğurub yandırması, tarixi abidələrimizin məhv edilməsini biz həmin faktları görə bilərik və məhz bu soyqırım memorial kompleksi bu baxımdan sanki bir soyqırım muzeyidir. Bildiyimiz kimi Avropada da belə muzeylər vardır və biz ölkə başçısına bu baxımdan böyük bir minnətdarımızı bildiririk ki, bizim 100 ildən artıq öncə qan yandaşımızdan silinmiş bu
belə deyək, tarixi hadisəni, tarixi faciəni müasir dövründən yəni yenidən əlaqələndirdi. Həqiqətən də müasir dövrdə də bizim xalqımıza qarşı belə faciələr baş verdi. Yəni bugün Avropalı turistlər və ya xarici qonaqlar Mars Memorial Soyqırım abidəsini ziyarət edərkən onları həmçinin müasir dövrdə də Azərbaycan xalqına qarşı baş vermiş soyqırımları görürlər və bütövlükdə məlum olur ki, ermənilərin Azərbaycana qarşı baş vermiş bu kütləvi vəhşilikləri, zorakılıqları, Azərbaycan xalqına qarşı terror siyasəti yəni uzun əsrlər boyu davam etdirilmişdir. Və təbii ki, o müasir soyqırımlardan danışdıq. Təbii ki, Qarabağda olan istər Xocalı, istər Ağdaban, istər digər Qaradağlı və digər soyqırımlara da belə deyək, toxunmaq istəyərdik. Çünki martdan başlayan soyqırım davam eləyir, bir yaxın 30 il tarixində yenə də bir neçə şəhər və kəndlərimizdə həmin hadisələr davam edir. Tamamilə doğru bir fakta toxundunuz. Mən əlavə edim ki, 1920-ci ildə Azərbaycanın Sovet hakimiyyəti qurulduqdan sonra Azərbaycan xalq cümləsinin qurucularına qarşı bir terror siyasəti həyata keçirildi. 1853-cü illərdə məhv edildilər. Məhz bu əsas hadisələrin əsas səbəbi Azərbaycanda olmuş erməni daşınmaq qüvvələri bolşevik cildinə girərək Azərbaycan xalqına qarşı bir terror siyasəti həyata keçirdilər. Və Azərbaycanda kəndlilərin və bəy mülkədarların var dövlətin ələ alınmasını onlar öz xislətlərini gizlədərək də aradan götürürlər. 1937-ci ildə xalqımıza qarşı olan represiyaya baxdıqda biz görürük ki, ermənilər tərəfindən güc strukturlarında yerləşmiş həmin bu daşınaqlar Azərbaycan xalqının ziyanlarını qeyd-şərtsiz süni məhkəmələr quraşdırmaqla dərhal güllələnmə verməklə də aradan götürdülər. Və biz qeyd etmək lazımdır ki, 2-ci Dünya Müharibəsi başa çatdıqdan sonra 1948-53-cü illərdə Ermənistan SSR-dən Azərbaycanlıların və Ermənistan SSR yaşayan, daha doğrusu Qərbi Azərbaycanda yaşayan Azərbaycan türklərinin öz dövlət torpaqlarından zorla deportasiyasını biz şahidi oluruq. Yəni 5 il ərzində ölkənin bir hissəsi öz doğma torpaqlarından təbii ki Azərbaycan da onların doğma torpaqlarıdır, amma Dədəqov torpaqlarından köçürülərək Kür və Araz çayları arasında güya Pambıqçılığın inkişafı adı ilə əhalinin deportasiyası əslində türksüz Ermənistan siyasətinin bir hissəsidir ki, gələcəkdə Ermənistan ərazisində heç bir belə deyək ki, türk yaşamasın. Və hətta biz görürük ki, 60-cı illərdə də Azərbaycan Dağlıq Qarabağ hissəsində də ermənilərin həyata keçirdikləri terror siyasətində məhz bunun bir davamı idi. Və 80-ci illərdən başlayaraq SSR-də milli zəmində bir sıra hadisələr baş verdi və o özünü daha çox elə yenə də Ermənistanda göstərdi və 1988-ci ildə təkrar Ermənistandan, yəni Qərbi Azərbaycandan olan artıq deportasiyanın sonuncu dalğası başa çatdı və beləliklə Ermənistanda artıq Azərbaycanı qalmadı. Yəni tam 100 il ərzində, hətta 100 ildən də az bir dönəmdə Qərbi Azərbaycanın dədə-baba torpaqlarından Azərbaycanlar kütləvi olaraq köçürüldü. Bu kütləvi köçürmə zamanı onlara məxsus maddi və mədəniyyət abidələri məhv edildi, kəndlərin və tarixi yerlərin adları dəyişildi, onların məzarlıqları dağıdıldı. Bir sözlə, onlara aid heç bir tarixi iz qalmadı. Və bu köçürmə zamanı insanların çoxu iqlim dəyişikliyindən, hava şəraitindən, uzaq yoldan, xəstəliklərdən dünyasını dəyişdi. Və bunun özü də əslində soyqırımın bir hissəsi idi. Bunlar da bugün də araşdırılmalıdır ki, Ermənistanda yaşayan, daha doğrusu Qərbi Azərbaycanda yaşayan Azərbaycanların öz dədə-baba torpaqlarından köçürülməsi nə qədər insanlarımızın həyatının itirilməsinə, onların nəsillərlə əlaqələrin qırılmasına səbəb oldu. Və sonraki illərdə də biz görürük ki, ermənilərin Azərbaycana qarşı çirkin siyasi oyunları 1990-cı ilin 20 yanvar hadisələrində, 1992-ci ilin fevral ayında biz bilirik Qaradağlı faciəsini keçirilməsi, sonra əsrin faciələrindən biri olan əlbəttə Xocalı faciəsi buna bariz sübutdur, Ağdaban faciəsi, Ballıqaya faciəsi, yəni bütün bunlar göstərir ki, ermənilər kənd-kənd, şəhər-şəhər Azərbaycanları mümkün qədər zaman tapdıqca mühasirəyə almış və onları məhv etmişlər. Hətta Qazax rayonunun Bağanis Ayrım kəndində, Qudçu Ayrım kəndlərində ermənilərin dinc əhalini, yəni evlərinə od vurmaqla, onları qanına qəltan etməsi, bütün bunlar hamısını göstərir ki, bu xalqın əsas məqsədi sırf terror, başqa bir xalqlarla dinc yanaşı yaşamama siyasətidir və bu siyasət 31 Mart soyqırımından
daha sonraki illərdə də bu və ya digər formada gizli də olsa və ya açıq da olsa zaman tapdıqca davam etdirilmişdir. Və sonraki illərdə bizim torpaqlarımızın işğalında da biz bu faktı görürük. Yəni yenicə müstəqillik əldə etmiş Azərbaycandakı xaosdan istifadə edən erməni və havadarları nəinki Ermənistandakı Azərbaycanlıları deportasiya edirlər. Hətta Qarabağda yaşayan erməni cəmiyyəti da oradakı Azərbaycanlara qarşı terror həyata keçirdilər və hətta Azərbaycan ərazisində ikinci bir erməni dövləti dövlət yaratdılar. Arsaq Respublikası və sonralar hətta onun ərazisində Arsağın təhlükəsizlik məqsədi ilə necə deyərlər, ətraf 7 rayonda işğal elədilər. Təəssüf ki, biz həmin hadisələr zamanı bizim təkcə hərbçilərimiz deyil, kifayət qədər mülki əhali də həyatını itirdi. Bu, haradasa təxminən 20 milə yaxın bir insan deməkdir. Yəni, bu işğal siyasəti, terror siyasəti, soyqırım, deportasiya məhz ermənilər tərəfindən davam etdirildi sonraki illərdə də. Tək bununla kifayətlənmədilər. Cənubi Azərbaycanda olan azərbaycanlı soydaşlarımıza da onlar soyqırımı törətdilər. Biz bilirik ki, Cənubi Azərbaycan ərazisində tarixində ermənilər yaşamışlar və onlar həmişə İrandakı havadarların köməyi ilə buradakı türk əhaliyə, Azərbaycan əhalisi, müsəlman əhalisinə qarşı daim öz çeşitli siyasətlərini həyata keçmişdir. Təbii ki, İranda yaşayan müsəlmanlar çox olsalar da sırf məqsəd türkçülük, sırf Azərbaycan xalqına qarşı bir vəhşilik aktardılar. 1918-ci ildə Urmiya, Xoy, Miyanə bölgələrində erməni daşınaq qüvvələri, o dövrün terrorçu kürt təşkilatları, eyni zamanda Aysor millətçiləri ilə birləşərək Suriya-İraq ərazisindəki necə deyərlər, fransız və ingilis qoşun komandanlarından silahları əldə edərək məhz Azərbaycan, Cənubi Azərbaycan ərazisində kütləvi soyqırımlar həyata keçirdilər. Soyqırımların ölçüsü müxtəlif İranda yaşayan Güney Azərbaycan tarixçilər tərəfindən müxtəlif rəqəmlərlə səsləndirilir və ən son məlumat 2015-ci ildə Güney Azərbaycanlı tədqiqatçı Əli Poladın Təbriz Ensiklopediyası kitabında daha məlumat verilir ki, bu 10 minlərlə ölçülür. Yəni Urmiyada, Xoyda, Miyan ərazisindəki arxeoloji qazıntılar zamanı kütləvi məzarlıqlar tapılır və bu kütləvi məzarlıqlarda insan skeletlərinin zədələnmiş, deşilmiş, baş, kəllə nahiyələrindən çatlamış haldadır. Və bütün bunlar onu göstərir ki, bu kütləvi zorakılıq nəticəsində həyata keçirilmiş və quyular qazılaraq orada bastırılmışdır. Və kəndlərə od vurulmuşdur. Əsas məqsəd burada çox böyüydü. Mən əsas məsələn Cənubi Azərbaycanda türk tarixini silmək, həmçinin bildiyimiz kimi o bölgə Azərbaycan, Naxçıvan, Türkiyə ərazisidir və orada bir bufer dövlət kimi yaratmaqdır. Həmçinin onların gələcək məqsədləri bildiyimiz kimi dənizdən-dənizə böyük Ermənistan xulyası idi və bu dənizdən-dənizə böyük Ermənistan xulyasına təkcə Türkiyənin və Gürcüstanın, Rusiyanın əraziləri deyil, yəni bütövlükdə Xəzər və Qaradəniz arasındakı ərazilər deyil, həmçinin Urmiya ərazisində düşürür. Yəni, indiki İranın da ərazisi məhz ermənilərin bu boş xulyasına aiddir. Çox təəssüf olsun ki, yerli İran hakimiyyət orqanlarında məhz həmin dövrəndə erməni qüvvələrinə dəstək vermişdilər. Onların da əsas məqsədi oydu ki, İndinin özündə verdik mi? Bəli, bəli. Yəni, bu siyasətin tarixi kökləri vardır. Bu, bugünkü siyasət deyil. Bunda əsas məqsədi həmin bölgədə Azərbaycanlı kütləsinin, Azərbaycan xalqının sayının demografik göstəricinin aşağı düşməsi, həmçinin qarşıq vəziyyətdən istifadə edərək Azərbaycan əhalisinin mövcud hakimiyyətə tabi etdirilməsidir. Sırf bundan başladı, nail ola da bilmədilər, çünki böyük bir kütlə demək olar ki, artıq 50 milyon axın, bəziləri deyək 40 milyondan biraz çox, bizim Azərbaycanlılar orada yaşayır və təbii ki, orada Cənubi Azərbaycanda. Dünya ictimaiyyəti niyə sustu? Mart soyqırımında dünya ictimaiyyətinin belə reaksiyası təbiidir, çünki Sovet dönəmində bununla bağlı heç bir tədqiqat aparılmamışdır və SSR özü qapalı bir ölkə olduğuna görə bu iş görməmişdir. Müstəqillikdən sonra isə Azərbaycanda təbii ki, bu işin görməsindən ötürü ilk öncə ölkə içərisində bu işlər görülməlidir və bu bildiyiniz kimi Heydər Əliyevin 1998-ci ildə ki, müvafiq sərəncamı, həmçinin 2012-ci ildə İlham Əliyevin bununla bağlı həyata keçmiş olduğu tədbirlər istər, memorial soyqırım kompleksi açılması istər, bunun tarixi ilə bağlı, araşdırması ilə bağlı verdiyi göstərişlər hamısı demək olar ki, burası sübutdur. Amma bunun özünü Azərbaycan diasporları və səfirlər tərəfindən keçirilən tədbirlərdə biz bunu görürük. Və bunun əsas nəticələrindən biri də 2012-ci ildə ABŞ-ın Nevada ştatında
məhz ştatın qubernator tərəfindən belə bir fərman verildi ki, hər il martın 31-i Azərbaycandan soyqırım günü kimi tanınsın. Ancaq bu da kifayət deyil və bu proses davam etdirilməlidir və bugün də ölkə rəhbəri tərəfindən bu işlər həyata keçirilir və hər il mart soyqırımı təkcə Azərbaycanda deyil, ondan kənarda bütün ölkələrdə Azərbaycanlıların yaşadığı bölgədə. Bəli, Azərbaycanda yaşadığı bölgələrdə keçirilir. Təbii ki, bu işdə xarici Azərbaycanlıların da üzərində böyük bir iş düşür. Hər kəs vətəndaş məsuliyyəti hiss edərək bu işdə fəal olmalıdır. Fəal olmalıdır. Həmkarım Ramil Qasımlı studiyamızda da hər vaxtınız xeyir olsun. Sabahınız xeyir olsun. Qonağı da salamlayıram. Xoş gəlmisiniz. Bizim tarixçi alimimiz Şəfa Məfsumov bugün bizim qonağımızdır. Mart soyqırımı ilə bağlı danışır. Nə sualın var? Əslində, dünən mən öz efirimdə də bu barədə Musa müəllimə sual verdim, hörmətli millət vəkilimizə. Mən elə sizə də o sualı ünvanlamaq istəyərdim. Bu, Stepan Şaumyanın ölümü ilə bağlı təzadlı faktlar var. Yəni, əksər mənbələr göstərir ki, 20-ci ildə öldürüldü, ancaq sonra Sovetlər devrində o sahil bağında qazıntı aparıldı və oradakı skeletdən götürülən nümunələr, DNK-lar orada yatanın olmadığını sübut elədi. Hətta Rəşid Behbudov da Hindistana gedəndə belə bir faktlar ortaya çıxdı və kaset əldə elədi ki, Şaumyan səndəmə Hindistanda yaşayıb 80-ci illərə qədər. Sizin fikriniz yerinə düşərdi bax bu məsələ ilə bağlı. Təbii ki, çox aktual bir sualdır. Stepan Şaumyanın müəmmalı ölümü bizim tarixçilər tərəfindən bildiyimiz kimi ölkə başçısı müvafiq sərəncamda əsasən araşdırıldı və siz dediyiniz faktlar da doğrudur. Yəni sahil metrosu ətrafındakı bu 3-26 məzardan 3-ünün çıxmaması müəyyən şübhələr yarattı və sonralar bu tədqiqatın izi ilə düşdü və belə məlum oldu ki, o Ağcaqum çölündə qətlə yetirilən deyək də, yəni güllələrən bu 26 Bakı komissarın heç də 26-sı olmamışdı və onlardan digər üçü aradan çıxmışdı və bunlardan da əsas böyüyü Stepan Şaumyandır. Və burada bir məsələ var ki, Rus tarixçilərin tədqiqatçıların araşdırmasına görə xüsusi bir komissiya yaradıldı və onların əldə etdiyi arxiv materiallardan aydın olur ki, Həştərxanlı həbsxanada yatarkən, yəni Şaumyana yeməklərin verilməsi siyasında onun adının olması qeyd olunur və bu faktlar da, belə bir faktlar da vardır. Və təbii ki, bizim kimi tarixçilərin də fikirləri məhz o cür tədqiqatlara əsaslanır. Bəli. Və bu arxiv materiallarında göründüyü kimi bu belədir. Və qeyd olunur ki, Rəşid Behbudov Hindistana səfərində ona hintlilər bildirir ki, məhz burada da ermənilər. Ravi adlı tərcüməçi olur orada. Bəli, bəli. Və kaseti təqdim edir. Məsələn, burasında da ki, Rəşid Behbudov Bakıya qaydandan sonra Qarbaçova təqdim edir o kaseti. Kaset yoxa çıxır və Ali Sovetindən Rəşid Behbudov uzaqlaşdırılır. Və sonrakı dövrdə Rəşid Behbudovun müəmmalı ölümü baş verir. Müəmmalı ölümü baş verir. Böyrək çatışmazlığı göstərilir, amma ölümündən 6 saat sonra xəbər verilir ailəsinə. Bəli, və maraqlı ki, ölümündən də öncə Rəşid Behbudov öz həyat yoldaşı Deyran xanıma bildirmişdi ki, onu desə izləyirlər və ona qarşı müəyyən təhdidlər var. Bəli, bəli. Və öz ölümünü bilirmiş və bütün bunlar hamısı onun faktını doğru göstərir və bildiyimiz kimi Hindistanda, İranda olduğu kimi Hindistanda da çox böyük bir erməni lobbi, diaspora təşkilatları vardılar. Suriyada, Hindistanda. Və əlbəttə ki, və onlar orada maliyyələşirdilər və Stepan Şaumyanın əlbəttə ki, aradan çıxması tamamilə doğru faktiv dəyərləndirirəm və hətta maraqlısı Stepan Şaumyanın oğlu da SSR-də yaşamışdı və o böyük Sovet ensiklopediyasının belə deyək də əsas aparıcı simalardan biri olmuşdur və dəfələrlə çalışmışdı ki, Azərbaycanın məşhurlarının adları o ensiklopediyaya salınmasın və bu baxımdan Stepan Şaumyanın belə deyək də müəmmalı ölümü onu göstərir ki, o vaxt ki öz əlaltıları vasitəsilə aradan çıxmışdır və özü ilə kifayət qədər qızıl da aparmışdır. Zənimcə məntiqlidir. Bəli, əlbəttə məntiqlidir. Çünki hər şeydən öncə o üç məzarın çıxmaması elə faktı göstərir. Eyni zamanda Stepan Şaumyanı müəyyən müddət o əsirdə saxlanan vaxtı deyətə, ona o həbsxana yeməklərində onun adının olması və hintli tərcüməçinin ona dediyi təqdimat, həmin məzarın aparıb qəbrisinə vaxtı göstərilməsi. Bütün bunlar hamısı video kasetdə təbii ki vardır və təəssüf olsun ki, video kasetə biz baxmamışıq və bu hadisə barədə tam bilgimiz yoxdur. Amma arxiv araşdırmaları və digər tədqiqatlar, deyən analizlər onu göstərdi ki, yəni Azərbaycan xalqının ən qəddar düşmənlərindən biri olan Stepan Şaumyan sonralar aradan çıxmışdır. Təbii ki, Stepan Şaumyanın aradan çıxması da təbiidir. Onun çünki Bakıda soyqırım həyata keçməsində böyük güclərin maraqları vardı və onlar Stepan Şaumyandan istifadə edərək sonradan onu necə deyirlər, izini istəyirlər. İtirdilər, bəli. Təşəkkür edirəm mən sizə. Sağ olun. Çox sağ olun, buyurun. Buyurun, Ramil, söz sizədir. Sağ olun.
Efirimiz xəbərlərlə davam etməkdədir. Bugün erməni daşnaqlarının bolşeviklərlə birgə azərbaycanlılara qarşı həyata keçirdiyi soyqırımın il dönümüdür. Soyqırımdan 105 il ötür. Birinci Dünya Müharibəsi Rusiyada baş vermiş 1917-ci il fevral və oktyabr çevrilişlərindən məharətlə istifadə edən ermənilər bu dəfə öz mənfur niyyətlərini bolşevik bayrağı altında reallaşdırmağa çalışıblar. 1918-ci il mart ayından itibarən Bakı Kommunası tərəfindən əks inqilabçılarla mübarizə şuarı altında Bakı quberniyasının azərbaycanlılarından təmizlənməsi planı gerçəkləşdirilib. Həmin günlərdə Bakı şəhərində, habelə Bakı quberniyasına daxil olan Şamaxı, Quba və digər şəhər qəzalarda 10 minlərlə dinç sakin məhz etnik və dini mənsubiyyətinə görə qətlə yetirilib, yaşayış məntəqələri dağıdılıb, mədəniyyət abidələri, məscid və qəbristanlıqlar yerlə yeksan edilib. Sonrakı dövrlərdə daha da azğınlaşan erməni millətçiləri qeyri-insani əməllərini davam etdirib, Qarabağ, Zəngəzur, Naxçıvan, Şirvan, İravan və digər bölgələrdə kütləvi qətillər, talanlar və etnik təmizləmələr həyata keçiriblər. Azərbaycan Xalq Cümhuriyyəti yarandıqdan sonra 1918-ci ilin mart hadisələrinə xüsusi diqqət yetirilib. 1998-ci il martın 26-sında isə Prezident Heydər Əliyev azərbaycanlıların soyqırımı haqqında fərman imzalayıb. Həmin gündən 31 mart tarixi azərbaycanlıların soyqırımı günü kimi qeyd olunur. Martın 30-unda Azərbaycan Respublikasının Xarici İşlər Naziri Ceyhun Bayramov Fələstinə rəsmi səfəri çərçivəsində Fələstin dövlətinin prezidenti Mahmud Abbas tərəfindən qəbul edilib. Azərbaycanın Xarici İşlər Nazirliyindən bildirilib ki, görüşdə iki tərəfli və çox tərəfli platformalarda əməkdaşlıq məsələləri, o cümlədən bölgədə mövcud vəziyyət müzakirə edilib. Prezident Mahmud Abbas ilk öncə Ulu Öndər Heydər Əliyevlə və Azərbaycan Respublikasının prezidenti İlham Əliyevlə görüşlərini məmnunluqla xatırlayıb və salamlarının prezidentə çatdırılmasını xahiş edib. Azərbaycan və Fələstin arasında geniş iki tərəfli və çox tərəfli əməkdaşlıq gündəliyinin beynəlxalq təşkilatlar çərçivəsində qarşılıqlı dəstək və həmrəyliyin təqdirə layiq olduğu məmnunluqla qeyd edilib. Ceyhun Bayramov isə ötən il Azərbaycanın Fələstinlə diplomatik münasibətlərinin 30 illiyinin qeyd olunduğunu xatırladaraq, iki dövlət arasında dostluq, həmrəylik və ortaq dəyərlərə əsaslanan münasibətlərin inkişaf etdiyini vurğulayıb. Azərbaycan Respublikasının Fələstin dövlətində təmsilçilik ofisinin təsis edilməsinin münasibətlərin daha da inkişafına təkan verəcəyindən əminlik ifadə olunub. Ermənistanın davamlı təxribatları Azərbaycanın sülh və quruculuq səylərinə maniyədir. Bunu Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov martın 30-unda rəsmi səfəri çərçivəsində Fələstin dövlətinin prezidenti Mahmud Abbas tərəfindən qəbul edilərkən deyib. Bayramov həmçinin 44 günlük vətən müharibəsindən sonra regionda mövcud vəziyyət, post-münaqişə dövründə bölgədə sülh və təhlükəsizliyin bərqərar edilməsi, nəqliyyat və kommunikasiyaların açılması, 30 ilə yaxın işğal nəticəsində yurtlarından didərgin düşmüş məcburi köçkünlərin öz torpaqlarına ləyaqətli qayıdışının təmini istiqamətində Azərbaycan tərəfindən həyata keçirilən bərpa və quruculuq işləri barədə qarşı tərəfi ətraflı məlumatlandırıb. Ermənistan tərəfindən törədilmiş davamlı təxribatlar, üzərinə düşən öhdəliklərin yerinə yetirilməməsinin bölgədə Azərbaycanın sülh və quruculuq səylərinə maniyə olduğu diqqətə çatdırılıb. Azərbaycan ərazisində hər hansı xarici qüvvələrin olması haqqında İran tərəfinin ittihamı əsassızdır və tamamilə qəbul edilməzdir. Ümumiyyətlə, Azərbaycan ərazisində kənar elementlər mövcud deyil. Bu barədə Azərbaycan Müdafiə Nazirliyinin açıqlamasında deyilir. İran İslam Respublikası ordusunun quru qoşunlarının komandanı Kiomər Seydəri tərəfindən Azərbaycana münasibətdə çirkin, iftira və böhtan xarakterli fikirlər səsləndirilmişdi. Heydəri öz cəfəng fikirlərində Azərbaycanda güya siyanist qüvvələrin olması və 44 günlük vətən müharibəsində Azərbaycanın Suriyadan gətirilən IŞİD terroristlərindən istifadə etdiyini və onların hələ də ölkə ərazisində olduğunu iddia edir. O, eyni zamanda İran tərəfindən Ermənistanla sərhəddə dəyişikliklərə icazə verilməyəcəyini deyir. Bildiririk ki, Azərbaycan Respublikası ərazisində hər hansı xarici qüvvələrin olması haqqında İran tərəfinin ittihamı əsassızdır və tamamilə qəbul edilməzdir. Ümumiyyətlə, Azərbaycan Respublikası ərazisində kənar elementlər mövcud deyil. Bu iddia cəfəng ittiham və iftiradan başqa bir şey deyil. Belə bir ittihamın məhz terrorizmi dəstəkləyən və adı dünyanın müxtəlif ölkələrində terror əməllərinin törədilməsində keçən dövlətin yüksək Çinli hərbiçisi tərəfindən irəli sürülməsi istihza və gülüş doğurur.
Azərbaycanın asan xidmət modeli artıq nümunə kimi istifadə olunur. Bunu BMT baş katibinin iqtisadi inkişaf üzrə köməkçisi Nahid Hənif Azərbaycan Respublikasının prezidenti yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin sədri Ülvi Mehdiyev ilə görüşündə deyib. Görüş çərçivəsində Hənifə asan xidmətin fəaliyyətinə dair məlumatlar verilib. Mehdiyev qurumun yaradılması ilə səmərəli dövlət idarəçiliyinin təmin edilməsi, dövlət xidmətlərinin vətəndaşlara çatdırılması sayəsində ciddi nailiyyətlərin əldə olunduğunu vurğulayıb. BMT baş katibinin köməkçisi öz növbəsində Azərbaycanın BMT-yə verdiyi töhfələrdən bəhs edib. Hənif deyib ki, uğurlu Azərbaycan brendi olan Asan Xidmət layihəsinin təşkilata üzv dövlətlərə təqdimatı Azərbaycan və BMT-nin sıx əməkdaşlığının nümunəsidir. Sevinirik ki, Azərbaycan bütün uğurlarını BMT-yə üzv olan digər dövlətlərlə paylaşır və Azərbaycan modeli artıq nümunə kimi istifadə olunur. Və sonda Azərbaycanın Qarabağ iqtisadi rayonunda faydalı qazıntı yataqlarının qanunsuz istismarına qarşı Xankəndi-Laçın yolunda keçirilən etiraz aksiyası 110 gündür davam edir. Aksiya iştirakçıları ötən gecə boyu da yüksək fəallıq nümayiş etdiriblər. Təhlükəsizlik qaydalarına yüksək səviyyədə əməl olunan toplanış yerində gecə boyu da heç bir insident baş verməyib. Ötən gün axşam saatlarından başlayaraq havanın temperaturunun aşağı düşməsinə, soyuq və yağışlı hava şəraitinin hökm sürməsinə baxmayaraq onlar etirazlarını yüksək əhval ruhiyyə ilə davam etdirirlər. Eyni zamanda ekofəallar yolun hər iki tərəfində hərəkətə maniyyət törətmədən üzərində Azərbaycan, Rus və İngilis dillərində yazılmış plakatlar qaldırıb şüarlar səsləndirirlər. Aksiya iştirakçılarının tələbləri ilk gündən olduğu kimi dəyişməz olaraq qalır. İndi isə bugünə olan hava haqqında məlumatı təqdim edirəm. Bakıda və Abşeron yarımadasında havanın gün ərzində fasilələrlə yağıntılı olacağı, yarımadanın bəzi yerlərində arabir intensivləşəcəyi gözlənilir. Axşam Abşeron yarımadasında əsasən şimalında yağışın qısa müddətə sulu qara keçəcəyi ehtimalı var. Güclü şimal qərb küləyi əsəcək, temperatur gecə və gündüz 4-7 dərəcə isti, axşam 3 dərəcəyə də isti olacaq. Azərbaycanın rayonlarında havanın bəzi yerlərdə arabir yağıntılı olacağı, dağlıq və dağ ətəyi rayonlarda qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimalı var. Qərb küləyi bəzi yerlərdə güclənəcək. Temperatur gecə 4-8 dərəcə isti, gündüz 10-14 dərəcə isti. Dağlarda gecə 3-8 dərəcə şaxta, gündüz 0-3 dərəcə şaxta olacaq. Şuşa, Xocalı, Xocavənd, Xankəndidə 4-5 dərəcə isti. Ağdam, Füzulidə 9 dərəcə isti. Cəbrayıl, Zəngilan, Qubadlıda 5 dərəcə isti. Laçın və Kəlbəcərdə isə temperatur 3 dərəcə isti olacaq. Bu saata çatdıracaqlarım bu qədər. Efirimizi həmkarım Xanlar Mehdiyə davam etdirir. Diqqətiniz bizdə olsun. Təşəkkür edirəm. Təşəkkür edirəm Ramil, ən son xəbərləri çatdırdığın üçün və biz davam edirik. Təbii ki, 44 günlük vətən müharibəsindən danışanda bizim tarixi zəfərimizi birazdan danışacağıq, amma istəyərdim elə Bərdə və Gəncə terroruna da toxunaq. Çünki mülki əhaliyə qarşı atılan bu kasetli bombalar birbaşa onu göstərdi ki, onlar bizim ordumuzla yox, ordumuzla bacara bilmirlər. Yenə öz xislətlərlə əl çəkməyərək dinç əhaliyə qarşı yenə terror aktı törədirlər. Doğru bir sualdır. Yəni, soyqırımın da bir hissəsi məhz müharibə cinayətləridir. Göründüyü kimi, müharibədə adətən hərbi qüvvələrin döyüş əməliyyatları baş verir. Amma ermənilər birinci Qarabağ savaşında olduğu kimi məhz 44 günlük müharibə ərzində də artıq oktyabrın əvvəllərindən, yəni onlar böyük geri çəkilmələr baş verdi Ermənistan ordusunda. Bunun əsas səbəbi Azərbaycan ordusunun çox uğurlu əks hücum əməliyyatı idi və Azərbaycan xalqının ordusu ilə birlikdə həmçinin Ali Baş Komandanın ətrafının sıx birləşməsi ermənilərini demək olar ki, şoka salmışlar və onlar öz ənənələrinə sadiq qalaraq dinc əhaliyə qarşı özü də qadağan olunmuş qasetli silahlardan istifadə etmək taktikasına nail oldular və Gəncə şəhərinə, eyni zamanda Bərdə şəhərinə atılmış bu raketlər nəticəsində bildiyimiz kimi həm vətənlərimiz dünyaları dəyişdilər və biz efirdən istifadə edərək onların ailə üzvlərinə başsağlığı veririk və bu ermənilərin məhz Azərbaycan
ərazisində və öz etnik insanların yaşadığı bölgədə atmış olduqları bu cür qalağın olunmuş silahları biz 44 gün vətən müharibəsindən öncə də görürük. Bəli. Bildiyimiz kimi artıq sentyabr ayından Azərbaycan ərazisindəki diversiya qrupları, eyni zamanda Naftala, Mingəçevir kimi şəhərlərə onların atmış olduqları bu cür raketlər, qalağın olunmuş silahlar və bunlar onu göstərir ki, onlar əsas məqsədi dinc əhaliyə qarşı kütləvi bir soyqırım siyasəti həyata keçirməkdir. Əhalini qorxutmaqdır. Ordu ilə xalq arasında olan əlaqəni qırmaq, ölkədə siyasi xaos və anarxiyanı yaratmaqdır. Çünki onlar bu məqsədlərini 1993-cü ildə nail olmuşlar. Məhz 1992-ci ildə onların həyata keçmiş olduqları Ağdaban, Qaradağlı, Xocalı, Ballıqaya, Qutçu, Ayrım kimi faciələrdə dinc əhalini psixoloji olaraq qorxutmuşlar. Hibrid müharibə elementlərindən istifadə edərək ordu ilə xalq arasında olan həmrəyliyi qırmışlar və bunun nəticəsində olaraq çox böyük bir ərazilərimizi işğal altına məruz qoydular. Ancaq 44 gündür vətən müharibəsində bunların heç biri baş vermədi. Əhali hətta öz başı üzərində güllələr yaxsa da belə ordusunun və Ali Baş Komandanın arxasında duraraq sonra qədər getdi və nəticədə biz öz torpaqlarımızı işğaldan azad elədik. Bəli. Və bu gündə ermənilərin Azərbaycana qarşı həyata keçmiş olduğu ekoloji terror siyasəti davam edir və biz bunu dünya ictimaiyyətinə çatdırırıq. Və bütün bunlar onu göstərir ki, yəni istər Gəncə terror hadisəsi, istər Bərdə terror hadisəsi, istərsə də Naftalana atılmış raketlər, eyni zamanda Azərbaycanın ərazilərində Beyləqana, Ağzəbədiyə, xüsusilə 1-ci Qarama Savaşında olduğu kimi 44 günün müharibədə də daha çox raket hücumuna məruz qalmış Tərtər şəhərində biz qeyd etmək lazımdır ki, bəli, həqiqətən Azərbaycan qəhrəman şəhərlərindən biridir və bunu da xüsusi olaraq vurğulamaq lazımdır ki, burada da əsas məqsəd silahlı qüvvələri deyildi. Təbii ki, şəhərin düz üzərinə atılırdı və bu vətən müharibəsində ən çox atılmış və ən çox belə deyək ki, güllələrə məruz qalmış bir bölgəmizdir. Və burada da əsas məqsəd dinc insanların həyat tərzini pozmaq. Yəni göründüyü kimi artıq müharibə cinayətidir. Bu bir hərbi cinayətdir və bu işin görünməsi üçün beynəlxalq aləmə çatdırılması da çox vacib idi və bu məsələdə bizim təbii ki, həmişə olduğu kimi yanımızda Türkiyə mediyası durdu və bu məsələlərin dünya ictimaiyyəti işıqlandırmasında onların da çox böyük əl oldu. Təəssüf olsun ki, bizim qonşularımız bu məsələdə sustular və bu da onların tarixi ikrah hisslərindən doğdu. Yəni, bizə müsəlman deyənlər, bizə qardaş deyən ölkələr bizim öz ərazimizdə bizə dinc insanlara qarşı həyata keçirilmiş bu terror aktlarını biganə qaldılar. Nə qədər də biganə qalsalar, amma bu yayılan kadrlar elə xarici jurnalistlərin sırf 44 günlük vətən müharibəsi zamanı öz gözləri ilə real vəziyyəti görməsi bütün dünyaya bizim haqq səsimizi çatdırdı. Əlbəttə. Çünki istənilən ölkənin istənilən aparıcı media orqanları döyüş edən ərazilərin yaxınlığındaydı. Bərdədə idi, Tərtərdə idi, Ağdamın özündə idi və onlar real vəziyyəti görürdülər. Real vəziyyəti də məcburi şəkildə çatdırırdılar. Çünki necə məcburi? Məcbur idilər onu necə var elə çatdırsınlar. Çünki başqa cür ola bilməzdi. Təsəvvür edin ki, Gəncəyə raket atılıb. Necə desin ki, belə bir şey atılmayıb? Hər tərəf dağılıb. Və yaxud da Bərdədə raket atılıb, kasetli bomba atılıb. Necə deyə bilər ki, Bərdəyə atılmayıb? Qeyd edeyim ki, 44 günlük vətən müharibəsi dövründə ölkə başçısının bir sıra beynəlxalq telekanalların müsahibələrinə biz baxa bilərik. Və həmin müsahibələrdə məhz Gəncə və Bərdəyə atılmış raketlər barədə də məlumat verilir. Və bu özü artıq informasiya müharibəsində də ən böyük bir qələbə oldu. Və bunun gələcək müharibələr üçün də çox böyük bir təsir oldu. Və bundan da sübut olundu ki, yəni siz deyən kimi, informasiyanın dünya ictimaiyyətində daha real çatdırılması idi. Və eyni zamanda hadisə yerlərindən hazırlanmış o real kadrlar özü göstərir ki, bu Azərbaycan ərazisidir. Dinc insanların yaşadığı kəndlər və şəhərlərdirlər, məhəllələrdirlər və bunların üzərində Ermənistan tərəfindən güllər atılır. Hətta ən dəhşətli hadisələrdən biri də Mingəçevir su anbarını və eyni zamanda elektrik stansiyasına Ermənilər atdıqları raket. Bu özü dəhşətli bir hadisədir. Bu yəni heç bir beynəlxalq hüquqa sığmır. Yəni ki, ekoloji bir hadisə, ekoloji bir terror yaratmaq məqsədi daşıyır ki, nəticədə ölkənin enerji resurslarını sıradan çıxarmaqdır, su ehtiyatlarını dağıtmaq, ətraf ərazilərdə su altına qoymaq, yəni bunun hamısı bir texnogen proseslərə təsir etmək prinsipidir. Əlbəttə təsir etmək istəyirdilər ki, bizim ölkənin istər rəhbərliyinin, istər əhalisinin, istər ordunun başqa şeylərlə qarışsın. Əlbəttə. Amma mümkün olmadı. Qeyd etdiyimiz kimi, 1-ci Qarabağ savaşındakı o siyasi xaosu yaratmaqla hərbi əməliyyatlarını məqsədlərinə çatmaq idi, ancaq təsir alınmadı. Bu işdə bizim ordumuzun bütün qüvvələrinə biz təşəkkürümüzü bildiririk. Amma Azərbaycan hərbi hava qüvvələri bu işdə xüsusi olaraq
fərqləndilər və ondan Azərbaycan hava məkanının tamamilə təhlükəsiz əllərdə olduğunu göstərdilər. Çox mükəmməl şəkildə hər kəs çalışdı. Bəli, bəli. Yəni balacadan böyüyə hər kəs kimin nəyə gücü çatırdısa onu elədi əslində. Ordunun gücü çatırdı ki, dəmir yumruğuna baş əssin. O nədirdi? Ölkə rəhbəri təbii ki bu boyda işə rəhbərdir, komplek şəkildə, komandanlıq, adi insanlar, hər kəs əlində ən azı bir su belə ora gətirən insan mən düşüncəmdə qəhrəmandır. Əlbəttə, sözdə xalq qəhrəmandır, şəhidlərimiz də bizim, belə deyək, əsas qəhrəmanlarımızlar, onların ailə üzvləri də xalqla, ordu ilə, Albaş komandan ətrafında bir olmaqla bu 44 günlük belə deyək də bu qisas əməliyyatı, dəmir yumruq əməliyyatı baş verdi və biz əsrlərlə bu bizim xalqımıza qarşı həyata keçmiş bu çirkin oyunun qarşısını aldıq. Biz Azərbaycan ərazisində ikinci bir erməni dövlətin yaradılması statusunu məhv etdik. İşğal altında qalmış ərazilərimizi bərpa etdik. Biz tarixi torpağımız olan Naxçıvanla əlaqələrimizin bərpası məsələsini gündəmə gəldik və biz qeyd edirik ki, 100 il öncə məhz tarixi Azərbaycan torpağı olan Zəngəzur geçərsiz ermənilərə verilibdir. Və bunun üzərində biz özümüzün beləxalq hüququmuzu qoruyuruq. Biz böyük qayıdış planı hazırlayırıq ki, qərbi Azərbaycanlıların deportasiyaların yenə gündəmə gəlməsi, onun araşdırılması, Azərbaycanların öz tarixi torpaqlarında deportasiyası, Azərbaycanların öz tarixi torpaqlarındakı yer adlarının dəyişdirilməsi, özlərinin tarixi, mədəni irsinin məhv edilməsi məsələlərini gündəmə qaldırırıq. Qədim və əzəli Azərbaycan torpağı olan İrəvan şəhərinin yenidən çəklənməsi və orada Azərbaycan mədəniyyətinin, türk mədəniyyətinin biz dünya ictimaiyyətinə çatdırırıq və orada ki, türk müsəlman məhəllələrinin silinməsi, onların tarixi irsinin aradan qaldırılması üçün biz yəni təbliğat üçün işlər görürük. Təşəkkür edirəm Şəhman. Çox sağ ol. Minnətdaram sizə. Sər-sər gəldiniz. Bizim qonağımız oldunuz və bildiyiniz informasiyaları bizlə bölüşdünüz. Təbii ki, saatlarla danışmaq olar, hətta bəli, günlərlə belə danışmaq olar. Amma bizə ayrılan vaxt bir saatdır və sizə bu bir saat ərzində ətraflı məlumat verdiyiniz üçün sizə təşəkkür edirəm. Çox sağ olun, biz də təşəkkür edirik. Və qeyd etmək istəyirəm ki, səhər saatı bununla da yekunlaşır. Siz isə CBC FM-i dinləməkdə, eləcə də bizi izləməkdə davam edin. Çünki ən maraqlı xəbərlər, ən son xəbərlər sırf CBC FM-də, eləcə də CBC televiziyada yayımlanır. Sağ olun, salamat qalın.